Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Bilgəh yolunda, mərkəzi yola da yaxın, belə deyək, magistrala da yaxın 12 sot torpaq sahəsinin üzərində 200 kvadrat bir zal, 3 yataq, bir mətbəx, bir sanzerdən ibarət və həyətdə əlavə kladovkası var. Kladovkanı göstər zəhmət olmasa, giriş hissəsini sizlərə göstərək. Kladovkadır. Sonra evi tam şəkildə göstər izləyicilərimizə izləsinlər və həyəti verir inşallah. Evin torpağının çıxarışı var, paket qutçadır. Əlavə həyətdə su quyusuna qədər var, şorlar suyuna qədər var və kommunallarına qədər var. Və onu da nəzərinizə çatdıraq ki, ilkin olaraq qiymət 250 min manatdır. İnşallah ev yiyəsi tərəfindən endirim olunacaq. Və keçid edək, evin içərisini sizlərə təqdim edək. Və torpaq sahəsində sizlərə təqdim edək. Və inşallah keçid edək evin içərisinin təqdimatına inşallah. Sağ sol hissəsi tam yaşayışdır. Qeyd etdiyimiz kimi reallıq olsa ev tərəfindən, yiyəsi tərəfindən endirim olunacaq. Və keçək içərinin təqdimatına inşallah. Burada giriş hissəsində demək olar ki, bir foyesi var. Və keçək bura zal hissəsini təqdim edək. Zal hissəsini ver, zəhmət olmasın. Belə bir uzun bir zal var. Gəl zal hissəsini buradan göstərək, izləyicilərimiz izləsinlər. Zəhmət olmasın. Zal hissəsini sizlərə göstərək. Tam təmirlidir və şəxsi tikili başadaşdır. Buradakı yataq otağını göstərək. Otaqlar da, yəni böyük otaqlardır, kiçik otaqlar deyil. Sonra ikinci yataq otağımızı təqdim edək, zəhmət olmasa. Kombinin xəttlərinə qədər yəni qoyulub atılıb. İkinci yataq otağımızı təqdim edək sizlərə. Qeyd etdim ki, 12 sot torpaq sahəsinin üzərində bir böyük zalımız da buradadır. Bu zalda sizlərə təqdim edək, fikir verin. Qeyd etdiyim kimi otaqlar geniş otaqlardır. Və keçək mətbəx hissəsinin təqdimatına. Mətbəxi də elə genişdir, yəni geniş bir mətbəxi var. Mətbəxini də təqdim edək sizlərə və mətbəx hissəsini də göstərək. Və bu da mətbəx hissəsidir. Tam göstərək, izləyəcəyimiz desinlər. Və keçirik sanziyə hissəsinin təqdimatına. O sanziyə hissəsidir. Sanziyə hissəsidir, yəni böyük, yəni kiçikdir. Və qeyd etdiyimiz kimi dəyərli izləyicilərimiz, Bilgəh yolundadır, yola tam yaxın bir ərazidədir. 12 sot və 12 sotdan artıq torpaq sahəsinin üzərində inşa edilib, şəxsi tikilidir, 200 kvadratdır. Bir girişdə foye nəzərdə tutulub, sonra bir zal, əlavə 3 otaq, bir mətbəx, bir sancı. Evin torpağının çıxarışı var, paket qutçadır, əlavə həyətdə kladovkası, əlavə əl quyusu, kommunalları və şorlar suyuna qədər var. İlkin olaraq qiymət 250 min manatdır, reallıq olası ev sahibi tərəfindən də endirim olunan səhifəmizi izlər üçün məşqlər almaq üçün əməkdaşlar rəhbərliyinin sizlərdən təşəkkürümüzü bildiririk.